Saçma da. Seçirəm də. Sö, qardı yağış fərq eləmir. Vətən çəkinə duran oğlanlarımız. Eşq olsun Azərbaycana, Azərbaycanın ordusuna. Burada da əziyyət çəkən qardaşlar var, hamısına eşq olsun. İndiki zamanda bir rəqamda Laçın dağlarında, qarlı havada, yağışlı havada əziyyət çəkirik və vətənimiz üçün, hər şey vətən üçün. Fərq eləmir bizim üçün. Əsas odur kollektivimiz. Çaydanımızı burada yağış suyu qaynadıb içirik. Yalnızca bərdəllər danışacaq. Göyçaylı sənə danış, Göyçaylı. Eşq olsun Azərbaycan xalqına. Göyçaylı salamlar. Ne olar, Bərdəyə salam deyirsəm, şimdi bir dəfə Göyçaylı salamlar. Bərdəyə salamlar, Bərdəyə salamlar. Öldüm axı mən. Fazil öldüm. Tür regionlardan var. Tür regionlardan var. Var regionlara salam. Komandiri çək, Azərbaycan xalqına salam. Komandiri çək. Eşq olsun bizim komandirə, bizlə əziyyət çəkir, bizlə yatır, bizlə durur. Allah sənin sağ eləsin. Dağda 15 kilometr çimdə daşı. Sağ olsun. Kapitan Musayev Yıldırım, adını da deyin de Kapitan Musayev Yıldırım. Bu bir çimdir, bu bizdən dur. Ben siz. Başla. Şair dostuyum, aksakla bu yerde ilhamın duvası Qarabağdadır aman. Şair dostuyum, aksakla bu yerde ilhamın duvası Qarabağdadır aman. Sağ ol. Var ol. Var ol aşağı. Duyurur kartallar sonar gölleri. Laçınlara bas Qarabağdadır aman. Bir gece Şuşa'da donuk kalarsan Nisab rağında sıraya çarsan aman. Sağ ol. Kalmasan haber alarsan Tur suyun laylası Qarabağdadır aman. Sağ ol Şahin Bey. Bir gece Şuşa'da konak kalarsan Nisab rağında sıraya çarsan. Eğer tanımasan haber alır. Can ay Bərdəli can eşk olsun sana. Verer mi? Verer mi? Verer mi? Seni özge sever mi? Sever mi? Sever mi? Sen könül verer mi? Verer mi? Verer mi? Bülbül nağmalar kalabilmez. Belki de bülbül yaşar, çemensiz kalabilmez. Bülbül nağmalar koşar, çemensiz kalabilmez. Belki de bülbül yaşar, çemensiz kalabilmez. Bölgeden alın mı, alın mı, alın mı? Sana kurban olun mu, olun mu, olun mu? Bölgeden alın mı, alın mı, alın mı? Sana kurban olun mu, olun mu, olun mu? Her zaman Qarabağ, danışar dil dodağım, her zaman Qarabağ, Qarabağdan Qarabağ, ana yurdum. Qarabağdan Qarabağ, ana yurdum. Bu çəmənlərdə gəzər Vaqifin şux gözəli. Natəvanın gözəli ruhunu burdan alır. Natəvanın gözəli anadır arzulara. Her zaman Qarabağ, danışar dil dodağım, her zaman Qarabağ, Qarabağdan Qarabağ, ana yurdum. Möhtərəm prezident, cənab Ali Başkomandan. Mən Əsgər Quliyev, 09-03-1995-25. Cənab Ali Başkomandan, döyüş əmrini imzaladığınız andan məndə vətənpərvər ruhu daha da yüksəldi və mən könüllü olaraq 29 sentyabrda ordu sıralarına qoşuldum və 1 oktyabrda Füzuli istiqamətinə gedən döyüşlərdə iştirak etdim. Şəhidlərimiz və yaralılarımız oldu. Biz nə qədər də kədərlənsək, bir o qədər də qürur vericidir. Kədərlənib ona görə ki, döyüşdə çiyin-çiyinə döyüşüm qardaşları itirir. Allahdan onlara rəhmət diləyirəm və valideynlərinə başsağlığı verirəm. Yaralarımız oldu, yaralarımızı Allahdan şəfə diləyirəm. 30 ildən artıqdır düşman tapdağında olan torpaqlarımıza bu dəqiqə Azərbaycan ordusu nəzarət edir. Bu sevindirici bir haldır, cənab prezident. Və mən buradan Azərbaycan xalqına, Azərbaycan millətinə səslənirəm. Hər zaman prezidentin yanında olub və orduya göstərdiyi istər təminat, istər də sosial şəbəkələrdə paylaşımlar bizə qürur vericidir. Çox sağ olun, cənab prezident. Sizə minnətdarım. Azərbaycan xalqının qarşısında baş əyirəm. Sağ olun, var olun.